Salam. Bildik, bundan qabaq Qubadlı işğaldan azad olunub. Artıq bilildi ki, Qubadlı yenidən Azərbaycan sərhədləri daxilindədir və Azərbaycan ərazisi kimi bir çox ölkələr tərəfindən tanınır. Azərbaycan əsgəri 1 ildir ki, Qubadlıdadır və Azərbaycanın sərhəd toxunulmazlığını təmin edir. Və bu qədim Azərbaycan torpağı olan Qubadlı Azərbaycan hökuməti tərəfindən bərpa olunur. Qubatlıdan olan məcburi köçkünlər 30 il həsrət qaldıqları dədəbaba torpaqlarının bərpa işlərindən sonra qayıtmağa hazırlaşıyorlar. Artıq Qubatlı digitləri Qubatlı ilə bağlı planlar da qurur. Analar o torpaqda eliyəcəkləri toyuları düşünürlər. Qubatlı şəhidlərinin ölməz ruhu artıq Qubatlıda məskunlaşıb. Qubatlıda şəhid olmuş mərd əsgərlərimizin ruhu əbədi olaraq yaşayır. Bu müqəddəs torpaqda tikiləcək yeni idarələrdə iş əldə eləmək üçün Azərbaycan gəncləri artıq müxtəlif məşğulluq idarələrinə müraciətlər də edirlər. Maraqlısı budur ki, Qarabağ'a qayıtmaq istəyən təkcə uzun illər məcburi köçkün statusu ilə yaşamış əslən Qarabağlı gənclər deyil. Eyni zamanda Azərbaycanın digər bölgələrində doğulmuş, yaşayan vətəndaşlar da Qarabağ'a qayıdıb o torpaqlarda məskunlaşmaq, yaşamaq və işləmək arzusundadılar. Məsul vəzifələrdə işləyən gənclər belə hətta Bu günlü konfort həyatlarını, daimi işlərini buraxıb o torpaqların bərpə olunmasında könüllü iştirak etmək istəyirlər. Bu fəq təkcə vətənpərvərlik aktı kimi deyil, eyni zamanda Azərbaycanın gələcəyini müəyyən edən bir tutarlı amil kimi dəyərləndirilməlidir. Hər bir Azərbaycanlı üçün vətən anlayışı bütün şəxsi uğurlarından ötdür. Hər bir Azərbaycanlı istər gənc olsun, istər yaşlı fərqləməz, ilk öncə vətənin bütövlüyünü və bu işdə göstərəcəyi xidməti öz uğurlarından daha üstün tutur. Qarabağ Azərbaycanın 20%-dir. Bu balaca ərazi deyil və bu 20% ərazi Azərbaycanın ancaq öz maddi resursları hesabına bərpa olunur. Qarabağın bərpasında hər bir Azərbaycanlının bu və ya digər formada qatkısı var. Bu isə o deməkdir ki, Azərbaycan yeni təqdimatda 1:5 güclənəcək və yüksələcək. Yenidən və daha güclü təqdimatda dünya miqyasında iqtisadi siyasət və diplomatik alanda nailiyyətlər əldə edəcək. Daha böyük və daha güclü bir dövlət olacaq. Ona görə ki, güc birlikdədir. Artıq 1 bir ildir ki biz elektromediya nümayəndələri də Qubadlı və digər işğal altında olmuş rayonlar haqqında danışanda tamam başqa nöqtədə və Pafosda danışırıq. İşğaldan azad olunmuş ərazilərin ədəbiyyatda, kino və digər sənət sahələrində təqdimatı da artıq dəyişir. Artıq biz qalıb ölkənin ədəbiyyatını kinosunu yaradırıq. Artıq işğaldan azad olunmuş ərazilərdən danışanda insan daha əmin və daha arxayındır. Azərbaycanın gücü hərən əvvəl onun insanındadır və insan resursunun əqidəsindədir. Azərbaycan gəncləri bu gün demək olar ki, bütün sahələrdə ölkə idarəetçiliyində təmsil olunurlar. Bu gün Azərbaycan 31 yaşında icra başçısına malikdir. Artıq köhnə təfəkkür, köhnə idarəetçilik metodologiyası Azərbaycan üçün aktual deyil. Yeni fikir, yeni yanaşma və yeni güc Azərbaycanı daha parlaq gələcək və təmin etmək baxımından da aktualdır. Azərbaycan gənclər ölkəsidir və Azərbaycanı gənclər tikir. Qubadlı da Qarabağda Azərbaycandır.